Sabahınız xeyir olsun, Telesportçal rubrikasının əziz izləyiciləri. Bugün yenə studiyada mən Kəmalə İsmailova. Və mən Qurbanlı Əli. Sizə sağlam olmağın, həmişə formada olmağın yollarını öyrədəcəyik. Bunun üçün bizə bugün step lazım olacaq. Stepdə hərəkətlər çox asanlıqla icra olunur. Bugünkü rubrikamız aerobik yükləmə olacaq. Hərəkətin icrasına başlayıram. Bu hərəkəti çox asanlıqla icra edə biləcəksiniz. İlk öncə bir ayağımızı qoyuruq stepin üzərinə. Digər ayaq və əl qalxır. Düşdük. Keçid alırıq digər ayağa. Hərəkəti dəyişə-dəyişə icra edirik. Və əlbəttə ki, düzgün nəfəs almağı unutmuruq. Bu kompleks hərəkətlərdə bir neçə əzələ qrupası işləyir. Əsasən, qarın bölgəsi və ayaqlar işləyir. Gördüyünüz kimi, yəni bu hərəkətin icrasında heç bir çətinlik yoxdur, xüsusi texnika yoxdur. Bu formada bir az korpusu çeviririk. Bu qədər Əli, bəs sən nə göstərəcəksən bugün bizə? Kəmalə xanım göstərdiyi hərəkət daha çox qadınlar üçündür. Mən göstərdiyim hərəkət isə daha çox kişilərə uyğun olacaq. Bu hərəkəti yerdən elə çox adam edə bilmir deyə bugünləri bir stepdən istifadə edəcəyik. Və yaxud kimin evində step yoxdursa, biraz hündür bir yerdən də istifadə edə bilər. Əllərimizi qoyuruq stepin üstünə. Eyni qaydada çiyin səviyyəsində. Biraz çiyindən də qırağı ola bilər. Bel düz və qalxdıq. Dirsəklər içəri yox, qıraqlara baxmalıdır. Mən bu hərəkəti görmüşəm, çox adamlar səhv işləyirlər. Bununla yanaşı siz dirsəklərinizi zədələyə bilərsiniz. Bu hərəkətdə əsasən sinə bölgəsi işləyir. Həqiqətən də hərəkətin yerinə yetirilməsi çətin olsa da, belə bir predmet olaraq hündür bir yerə sökənərək hərəkəti rahatlıqla icra edə bilərsiniz. Yəni, İlkin mərhələdə hərəkəti düzgün yerinə yetirmək üçün belə öyrənə bilərsiniz. Xanımlarımız və bəylərimiz də bu hərəkəti edə bilərlər. Düzdəni bu yalnız kişilər üçün nəzərdə tutulmur bu hərəkət? Xanımlar da edə bilər, amma daha hündür olsa yer daha yaxşı olar onlar üçün, yüngül olar. Mən xanımam, mən bu hərəkəti yerdə edə bilirəm. Sən edə bilirsən, evdə yaşayan, sportla məşğul olmayan xanımların çoxu edə bilməz onu. Fiziki güc lazımdır, fiziki güc tələb edir. Daha bir rubrikanın sonuna gəldi. Bizi izlədiyiniz üçün təşəkkür edirəm. Növbəti dəfə çox maraqlı olacaq.